tamaşaçılarımız Enene Boğçası efirdədir. Enene Boğçasının boğçasından bu dəfə Ucar toy və adət ənənələri çıxacaq. İlk dəfədir gəlmişik Ucara. Ucarda toy çəkəcəyik. Qız toyudur. Görək Ucarda qız toyunda hansı adət və ənənələr var. Getdik. Gəldik Ucarın Ramal kəndinə. Hoş gəldiniz, ay gözəl. Mən birinci dəfədir görürəm ki, xanımların mağarı daha qəşəngdir. Anası vermirdi. Niyə vermirdiniz bəs qızı? 10 ay. Bir ilə yaxın qız vermirdi. Oğlan evə artıq gəldi. Xonçalı, nabatlı gəlinlər, qızlar. Xoş gəlmişsiniz. Ənənə boğçası da bax bu gözəl günümüzdə, bu gözəl məclisimizdə iştirak edirlər. Gəldik Ucarın Ramal kəndinə. Bu Ramal kəndi deyəsən yeni salınıb. Salamlar, necəsiz? Sağ olun, çox sağ olun. Hoş gəldiniz, ay gözəl. Çox sağ olun. Hoş gəldiniz. Ne gözəl bunu görmüşük. Hoş gəldiniz. Çox sağ olun. Hoş gəldiniz, bəndim. Hoş gəldiniz. Çox sağ olun, təşəkkür edirəm. Bu Ramal kəndin əvvəldən adı Ramaldır. Ramal kəndi. Əvvəldən adı belə Ramaldır. Bəli, Ramal. Sonradan adı dəyişib. Xeyr, eləsin. Neçə ildir bu kənd var? Nə bilim, elə 30-40 il var da, bacı. Nə bilim, elə yaşamışıq, elə görmüşük. Mən 70-ə yaxın yaşım var. Hə, 67. Mən gözüm açıb elə Ramal işitmişəm buranı. Yəqin ki, hansısa bir axsaqqal olub Ramal, onun adına qoyublar bu kəndi. Hoş gəlmişsən, Siz toy evisiniz. Necəsiniz? Yaxşıyıq, sağ ol. Adın nədir? Həqiqət. Həqiqət anamızın həyətində ilk toydu. İlk toydu. Qızımızın toyu. Neçə uşaq var? 3 qızdır. Maşallah, Allah saxlasın. Allah bəxtlərini versin inşallah. Oğlan da bu kənddəndir yoxsa? Yox, Ağdaşdan. Ağdaşa verdiniz. Qohuma? Xeyr. Öz Ağdaşdan. Xeyr. Qohum da ölü. Özünüz Ağdaşdan. Ağdaş deyəm. Bura köçmüşsün. Ya da gedir, hə. Özüm oradan bura gəlmişəm. Sizi ora göndərirsiniz. Göndərim. Etibarlı əllərə göndərirsiniz. Bəli, bəli. Necə baxdılar sizə bura, ucarlılar? Yaxşı, yaxşı, əla. Qarınız necədir? Yaxşı. Əla. 22 ildir özüm buradayım. Qaynanamdır. Bu. Nə cavan qaynana var. Bir cavanlıq qalmıyırdı da. Yox, qalıb, maşallah olsun. Elə mi? Nədən gəlin olub sizə? Yaxşı. Döyüb eləmişsiniz arada. Yox, bir iki dəfə saçımdan tutub, amma güc çatmayır. Gəlin sizin saçınızı. Hə, bir iki dəfə tutub ki, düyət. Nəyiniz? Nə bilim, deyir mənlə çox da deləmə də, yan saçınız da yunaram. Hə, anadaşın gəlinə belə olur. Hə, sağ ol, ağdaşdı. Zarafat eləyir, anamı. Zarafat, zarafat. Siz əvvəldən də bu kənddə yaşamışsınız, elə bura gəlin köçmüşsünüz. Başqa kəndə getmişik, Ankı kəndə. Ankı kənd, hansı kənd? Alahənd kəndinə. Əlkənd kəndinə. Kəndinə, oradan bura köçmüşsünüz. Kişi ilə bənətər oldu. Yaxşı olmuşum. Nətər bir araya gəldim. Nə bilim, nə bilim, gördük birbirimizi istədik da nə ara. Harada gördünüz? Məktəbə qeyd gələndə, oxuyanda. İkinizin kəndi eyni kəndiymiş, orada bir oxuyanda görmüşsünüz, xoşuza gəlib bir-birinə. Bəyənmişik, getmişik. Yaxşı da... Elədilər, yoxsa qaçdınız? Elədilər, nə bilim, elədilər. Adət ənənə ilə, məsələn, hansı adət ənənə ilə? Hazır adət ənənə ilə deyəndə gəl maşına qoyub gəlin apardılar. Deyirəm ki, qoşulub qaçıb, hə? Qoşulub qaçıb da ona görə... Sən nə qərəfdə? Tanımaq ki, qoşulub qaçmışam. Verməyiblər sizi, yoxsa nətər oldu? Nə bilim, vermirlərdi, mən də getdim. Onda neçə yaşınız var idi? Onda heç necə, 18 yaşım, 17 yaşım. Maşallah, yaxşı yaşdı. Elə... 15 yaş olar ki, qoşulub qaçarsın. 17-18 yaş normal yaş.
Neçə uşağınız var? 6 dənə, 3 oğlan, 3 qız. Maşallah. Üçünü də köçürtmüşsüz, nəvə nəticə? Sən üçünü də öyləndirmişəm. Hə, can, hə, 13 dənə nəvəm var, 12 dənə. Nəticə yoxdur ki? Yox, yox, yox. Bu baladan uşaq olsa sizin nəticəniz olacaq. İnşallah gələn bu vaxtda, hə, olacaq inşallah. Allah qoysa. Ona kimi qalsaq. Qalarsın, maşallah. 70 var, 65. 65. Hə, git cavanlar danışdır, mən neysən? Mən cavanlar maraqlı deyil də, mən elə sizin kimlər maraqlıdır. Hə, aynənə, siz də toy elədiniz, yoxsa? Bəli. Toy elədiniz? Xeyr. Siz də qaçdınız? Onda Sofiyana idi, hamı tapıdı putləyəndən götürdü. Oğul qız toy görmüşəm. Allah hamıya göstərsin. Amin inşallah. Amin. Siz də bu kəndə köçmüşsünüz. Burada elə yoldaşınız da bu kənddə. Oculu kəndinə. Ağdaşın Oculu. Ağdaşın kəndinə. Ağdaşın. Onda ucarlarla ağdaşların arasında yaman sıx münasibətlər var. Qız verib qız alma. Çox uzaq böyük daha. Adınız nədir nənə? Şərqiyə. Şərqiyə. Allah sizə ömür versin. Siz? Mən də qonşu Hicran. Qonşu, qapı qonşu. Dev qonşu belə. Nətər qonşu olmuşsunuz? Özündən soruş. Yaxşı, bir evli kimi. Can deyib can eşitmişik. Elə bir... Abi eləməmsiniz? Xeyr, xeyr, ömrü boyu, heç vaxtı. Bir evliyik. Həmişə belə mehriban olasınız. İndi nə işlər gedir? Gəlinimizin cehizləri, yemək, bunlar hazırlıq prosesləri başlayar da yəqin. Bu tərəf... Ooo, samavarlara bax, qoşa-qoşa. Anam sevinir, el oba gəlir, göz aydın deyir, atam sevinir. Bəh, bəh, bəh. Toyun şah yeri deyə bura, şah yeri. Xoş günümüzə gələk həmişə. Necəsiz? İşlərdə iştirak eləyəm. İşlərsiz? Biz bozbaş. Salam. Bəli, bizdə bozbaş adətdir. Adət ənənəmizdə bozbaşdır. Menüda. Və kebab, toyuq kebabı, lülə. Vəssalam. Üç cür yemək var. Bozbaş, lülə, toyuq. Vəssalam. Doğğa. İstalisli salat. Hə, o salatlar, onlar soyuq gəlyan altı kimi gedəcək. Hə. Nətər fərqlənir o bir bölgələrin? Bozbaşı ilə sizin bozba. Nə ilə fərqlənir? Onlarda bığlamadır, sosdur. Elə bir bibərlə, pomidorla bişir. Bişər də bunlar, hə? Bəli, pişib də hazır. Kartoba ayrı qaynatmışsınız. Əti ayrı qaynatmışsınız. Ətin suyunda pişir. Sonra düzülür üstünə, dəmdə qalır. 1, 2, 3, 4, 5. Neçə qonaq gələcək bura, bilmirsiniz? Biz soyunu 300 gələcək qonaq. Çatacaq da hamı. Çatacaq. Bir dandan dadına baxın. Gəl sənə qurma, ay ömrüm günüm, zav sənə qurma. Özünüz belə az qoydunuz, mənə baxın. Dediniz bir ət, bir kartoşka. Verin, doldurun. Bunu tutun, bir qəşək, bir xeyir dua verin, mən də bunu dadına baxın. Allah xoşbəxt eləsin, oğullu qızda olsunlar, hər iki valideynin göz aydın olsun. Allah əziyyətlərini itirməsin. Biz həm qonşuyuq burada, həm də po verik. Əlinizə sağlıq. Təzə ət pişəndə yum-yumşaq olur, adamın ağzının içində əriyir yedir. Kartovada söz ola bilməz. Bunu qoyuram, bura birazdan yiyəcəm. Əlinizə sağlıq. Demək ki, siz həm də qonşusunuz, həm də aşbazsınız. Bu kəndin bütün xeyir işlərinin aşbazlığını siz edirsiniz. Bir yerdə Ucardır, Ləkidir, Yecədir, Ağdaşın kəndləridir. Hamısılar bizlərik. Planmısınız? Xeyr. Qonşuyuq. Qonşusuz işləyəcəksiniz. Bəli, təmənnasız. Bu qazanaşlı eləyəsiniz. Bəli, o sözsüz. Elimizin, adətimizin ənənəsidir o. Bunu pozmaq olmaz. İnşallah. Kebablar pişir. Pəncərədən daş gəlir, ay bəri bax, bəri bax. Kuma gözdən yaş gəlir, ay bəri bax, bəri bax. Zəni mənə bir sənə. Burada
deməli Ramal kəndində qız toyunda iki mağar qurulub. Bayaq gördüyünüz mağar xanımların mağarı idi. Bax bu gördüyünüz də kişilər üçün mağardır. Mən birinci dəfədir görürəm ki, xanımların mağarı daha qəşəng idi. Həmişə kişilərin mağarı daha qəşəng olub, üstünü kişilərə verilib. Qız toyunda qızların mağarı, qız mağarı belə olur. Mən elə onlarda da elə görmüşüm ki, daha çox kişilərə üstünlük verir. Mağar balaca olduğuna görə, elə bir yoxsa kişilər bir yerdə olsaydı, ona görə ayırdıq ki, ayrı-ayrı olsun. Ha, o da kişilərin mağarıdır. Gəlinimizin cezləri artıq hazırdır. Hazırdır. Göndərməmişsiniz ki? Xeyr, göndərməmişik. Onu çəkə biləcəyik də biz onları. Bəli, bəli. Vermirsiniz gəlinimizə. Bəli, hamısını çəkə bilərsiniz. Gidəyim, baxaq. Gidəyim. Xoş gəlmişsiniz. Sağ olun, çox sağ olun. Gidəyim. Sağ olun. Məndən qabaq abi gəldiyəvə. Haradadır gəlinimizin cezləri? Qəşək eviniz var. Hə, gəlinimizin cezləri bunlardır. Bu kreslo divan da gəlinimizindir. Hə. Yorğan döşək. Hə, yorğanlardır, pay verilib bunlar. Bax, bu tax döşəyin o bibisi pay verib buna. Bu gəlimizin bibisidir də. Ancaq döşəyə verilir. Heç nə vermədi. Xalça da almışam. Bunu anası düzəldib, iki dənə tək döşəklər. Bu tax yorğanı mən pay vermişəm, bir dənə bundan, tək yorğandan. Sonra bunu nənəsi pay verir. Bunları da qoşulardan da pay verib, ana özü də düzəldib. Sonra gəldik bura. Burada da yenə, həmən o nənəsi pay verib bunu, eləmi? Hə. Hə, bunu da yenə ana salıb. Qalan cehizlər də oradadır. Haradadır? Orada, öz evlərində. Hə, bunları siz gətirmişsiniz ki, qonşuda qalsın. Evdə, hə, evdə yerləşmir yəqin. Gətirib qoymuşsunuz burada, hə. Onda gedək o bir cehizlər də çəkək. Oğlan evi saat neçədə gəlir? Gələcək. Gəlməlidir, birdə. Bəli. Yəni qız toyundan sonra cehizlər alın. Oğlan toyundan sonra, yoxsa qız toyunu. Ha, qız toyundan yığılan pulları alacaqsınız. Ha, elimsə sabah birisi gün gəlib cehiz alınacaq. Həm də paylar da gəlib. Əmisi, bibiləri, qoşular. Hər artıq. Biblər, artıq gətiriblər. Siz nə olursunuz gəlinimizi? Mən də həm əmi nəvəsidir bunlar. Həm də qonşuyam. Qonşu olaraq nə verdiniz? Hələ ki verməmişik, biz toyana. Qonşumuz çadırı verib, mağar çadırını verib, hədiyə olaraq. Və bir də bu döşək yorğanı verib, ki yorğan verib. Yəni bizə qonşu sayılmaz da, o da bibim biridir. Bibidir o da. Biz onu bacı bildik. Gəlimizin xalası, bacınız. Neçə bacısınız? İki bacı. Xala olaraq nə verdiniz? Hələ verəcəyik. Verəcəksiniz. Toz soğuran. Xeyir daha vermək istəyir. Xoşbəxt olsun. Oğul uşaqlı olsunlar. Kəndə köçdünüz, gəlin. Mən Ağdaşda oluram. Ağdaşda qaldınız, orada da evləndiniz. Hə. Və bu xanımlar kimdir? Bacısı. Ha, bu da bacısıdır. Sizin bir ortancıl qızınızdır. Ortancıl. Gəlinin adı nədir? Məlikə. Məlikə birinci qızınızdır. Sonra? Mədinə. Mədinə, üçüncü qızınız? Üçüncü qızınızda elə bir yoldaşım nənəsinin adını qoyub, Şəfiqə. Məlikə, Mədinə, Şəfiqə. Harada oxuyursun? Ağdaşda. Ağdaşda nə oxuyur? Ağdaşda maliyyə işi. Neçənci kurs? Birinci kursda oxuyuram. Oxuyub qutarıb hələ giyəcəksən, yoxsa elə oxuyub hələ giyəcəksən? Mən elə arzularım var, hələ diplomumu ilk öncə almaq istəyirəm. Hələ elə fikrim yoxdur. Neçə yaşın var? 18. Hələ var, 1-3-4 ilim var, qutararsan. Çox sağ olun. Mən oğlumu da çək. Amin gəl. Bu da sizin oğlunuzdur. Subaydır. Amin da. Neçə yaşın var? 16. Hələ var. Bir 3-4 ildən sonra. Allah qoysa gələyəsən hələ. İnşallah, inşallah. Sağ olun. Allah qoysa. Hə, mən də qoşma bir kəlmə təbrik eləyim də. Hə, bugünkü səbəbkarları təbrik eləyirəm. Onların valideynləri göz aydın olsun. Həm oğlan tərəfin, həm qız tərəfin. Allah onlara çörək yetirsin. Yaxşı gəlin olsun. Yaxşıdılar, yenə lafı yaxşı olsun. Sonra bir də sizə də xoş gəlmisən deyirəm. Verilişiniz uzun ömürlü olsun. Bir də fürsətdən istifadə edib mən Neftçalada bir padruqam var. 40 illik padruqam. Onun ailəsinə Fərqanə xanım, Neftçala rayonu Böyük Oriyyət kəndi. Fərqanə xanım, yoldaşı Nazim bəyə salam göndərirəm. Sonra nə vaxt görmüşsünüz onları? Bir il bundan qabaq. Nəçər bəs padruqası? Mən elə bil ki, 4-cü sinifdə oxuyanda o bizim məktəbə 12-ci sırayla məktub göndərmişdi. Bu da gəlib müəllim gətirdi, məyə düşdü. Elə ondan bura dostluğumuz davam eləyir. Düz, hə, düz 40 ildir. Biz də burada Neftçi alanları salamlayırıq. Hə. Orada hələ çəkiliş eləməmişik, toy çəkməmişik. İnşallah orada gəlib çıxarıq. Vüqar bəy,
gəlinlərim Yana xanıma, bacıları Aidə, Səidə, Sadət,